reaktiv artiller divizyonu 44 günlük vətən müharibəsi dövründə iştirak edərək Ağdəm, Xocavənd rayonlarının işğaldan azad edilməsində yuxarı komandanlığın tərəfindən verilən döyüş tapşırıqları vaxtında dəqiq yerinə yetirmişdi. Döyüşlərin gedişatı zamanı düşmənin əks əmlələri məhv edərək çoxsaylı canlı qüvvəsinin, atəş vasitələrinin, döyüş texnikalarını, avtomobil kolonlarını, idarə etmə məntəqələrini, artilleriya bataryalarını məhv etmişdi. 44 günü vətən müharibəsi əməliyyatına uğurla yerinə yetirilməsi zamanı qazandığımız qələbənin nailiyyətidir. Vətən müharibəsindən sonra döyüş hazırlıq planına uyğun olaraq divizyonun şəxsi heyəti praktiki biliklərinin və vərdişinin artırılması üçün daimi məşğələ təşkil olunub keçirilirdi.